Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmun əhl-i beyti əshabına üzərin olsun. Uca Allahdır bizi, ailəmizi, övradlarımızı qorusun. Bu gözəl vətənimizi qorusun. Uca Allah dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Uca Allah əskərlərimizi qorusun. Amin. Baxın, salavat zikri. Sallallahu əleyhi və səlləm. Allahumma salli və səlləm ala Muhammad. Allahumma salli ala Muhammad və ala ali Muhammad hansı formasını bilirsinizsə Peyğəmbərimiz salsəlamə səlavat duası, salavat demək ən böyük savabdır. Amma Peyğəmbərimizin buna ehtiyacı yoxdur. Çünki Allah ona xeyir dua edib, salavat deyib. Amma bu bizlər üçün xeyirdir ki, Allah təala bununla Peyğəmbərimizin, yəni Peyğəmbərimizin salsəlamə ümməti üçün böyük bir şərəf qapısı açıb. Rəhmət qapısı açıb, bərəkət qapısı açıb, subhanallah. Salavat zikri sallallahu alayhi ve sellem və ya hansı formasını bilirsənsə, rəhmət qapısıdır, bərəkət qapısıdır, şərəf qapısıdır, dəyər qapısıdır. Hanı peyğəmbərimizin sevgisinə iddia edənlər. Hər dəfə salavat zikrini deyəndə bunu hiss edin qəlbinizdə. Siz peyğəmbir, peyğəmbərimizə salavat deməylə əzəmətli bir qapıya yaxınlaşırıq. İbadət qapısı, subhanallah. Əzəmətli bir salavat nail oluruq. Çünki peyğəmbərimizə salavat demək nədir? Böyük bir ibadət, rəhmat, xeyr, bərəkət qapsıdır. Sən bir dəfə sallallahu əleyhi və səlləm deyəndə, Allahım sənə salavatın, salamın olsun peyğəmbərimizə, Allah təala sənə 10 dəfə xeyir duadır. Mələklər sənə xeyir duadırlar. Cəbrayil əleyhissalam sənə xeyir duadır. Mələklərin xeyir duası nə deməyidir? Rəhmat, bərəkət, Allahım günahını bağışla. Niyə peyğəmbər sallalləmə çoxlu salavat deyirsən? Dəiləh də Allah. Salavat zikri ilə insan dəyəri Allah dərgahında artar. Xeyirlərə nail olar subhanallah. Bu dünyada hem də axirətdə, axirətdə isə əlbəttə ki ən böyük nədir o? Buyuru Peyğəmbərimə sallalləm mənə ən yaxın olanınız mənə çoxlu salavat deyəndir. İnna Allahu və mələikətuhu Allah mələkləri peyğəmbərə salavat deyirlər subhanallah. Yəni buyurur ki ey mömin Rabbin sənə ona xeyir dua edir, salavat deyir. Mələklər edirlər. Mələkut Allah derya yanında bütün mələklər subhanallah. O zaman düşün ki, salavatda mənim payım nədir? Mənim, sənin payımız bizim nə qədər çoxm edirik, azm ediriklə, ilahi Allah. Salavatın içərisində nə var? Rəhmet var, bərəkət var, xeyir var, savab var. Uca Allah tələ bizləri çox-çox salavat dediyi qullarına eləsin. Uca Allah tələ bizləri bu xeyirdən məhrum olunan qullarına eləməsin. Amin.